Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Qardaş və müttəfiq Türkiyənin paytaxtı Ankaradan sizi salamlayırıq. Fevralın 7-sində Azərbaycanda keçiriləcək növbədən kənar prezident seçkiləri ölkəmizdə olduğu qədər hüdudlarımızdan kənarda, o cümlədən qardaş Türkiyədə də böyük maraq və həyəcanla gözlənilir. İlk dəfə olaraq səs vermə ölkəmizin bütün ərazisində keçiriləcək. Bu öz-özlüyündə tarixi bir hadisə kimi qiymətləndirilir. Biz də seçki ilə bağlı məsələləri, o cümlədən soydaşlarımızın xarici ölkələrdə səs vermədə iştirakı ilə bağlı məsələləri studiyamızın qonaqları ilə müzakirə etmək niyyətindəyik. Təbii ki, qonaqlarımızı təqdim etdikdən sonra. Cavid Abdullazadə, Ankara Universitetinin professoru. Xoş gəldiniz. Arzuman Azaflı Hüquq Bürosunun rəhbəri. Xoş gəldiniz. Sağ olun. Qeyd etdiyimiz kimi, ilk dəfə olaraq Azərbaycanın bütün ərazisində seçkilərin keçirilməsi nəzərdə tutulur. Tariximizin bu mərhələsində ərazi bütövlüyümüz, suverenliyimiz tam bərpa olunduqdan sonra seçkilərin keçirilməsinin əhəmiyyətini necə qiymətləndirirsiniz? Sizdən başlayaq, Cavid müəllim. Bəli, əslində çox mühüm bir hadisədir. Uzun müddət, yaxlaşıq 30 il müddətində ölkəmizin 20%-nə yaxını işğal altında qaldı. Və bundan əvvəl keçirdiyimiz seçkilərdə əlbəttə ki, o bölgədən olan vətəndaşlarımız da səs vermədə iştirak etdilər, amma öz torpaqlarında deyil, başqa-başqa yerlərdə səs verməyə qatılmaq məcburiyyətində qaldılar. Və 30 il sonra biz Azərbaycan böyük bir müvəffəqiyyətlə ölkəsinin bütünlüyünü sağlamış vəziyyətdədir bu dəqiqə. İlk dəfə biz Azərbaycanın ölkə bütünlüyü içərisində bir seçki keçirdəcək. Bu, sizin də dediyiniz kimi, çox mühüm bir hadisədir. Bu mühüm hadisəni böyük qiymətləndirmək lazımdır və bu seçkilərdə mümkün olduğu qədər geniş qatılımla iştirak etmək lazımdır və o xoş bir təəssüratdır ki, işğaldan qurtarılmış torpaqlarımızda indi seçki sandıqları qurulacaq və oradakı insanlarımız öz torpaqlarında gedəcəklər, o sandıqda səslərini verəcəklər və o duyğuyu əslində orada olub hiss eləmək bəlkə də çox daha gözəl olardı. Amma yenə sizin dediyiniz gibi biz də qürbətdə yaşayan Azərbaycanlılar olaraq öz üzərimizə düşən vəzifəni harda olursaq olalım yerinə gətirməyə çalışacaq. İnşallah. Mən indiyə qədər bütün seçkilərdə iştirak etmişəm. Yəni, elə bir seçki xatırlamıram ki, öz hüququmdan istifadə etməyim. Lakin bu dəfə, ilk dəfə seçkidə səs verəcəkmişim kimi bir həyəcan var məndə də, baxmayaraq ki, xeyli vaxtdır səs vermədə iştirak edirəm. Biz Ankarada səs verərkən Xankəndidə, Şuşada, başqa ərazilərimizdə, başqa vətəndaşlarımız da səs vermədə iştirak edəcəklər. Bunun özü məndə çox böyük həyəcan yaradır. Sizin bu məsələlərə münasibətiniz necədir? İndi bu müharibə zamanı başladığı zamanlarda mən 15 yaşındaydım. Qarabağ bizim hamımız için içimizde bir yaraydı ve o Qarabağın işgal edilmiş olması, oralara elimizin çatmaması, sesimizin yetmemesi bizler için çok büyük bir acı üzüntüydü. İllerce de o Qarabağ hasretinden yaşamış bir uşaklığımızdan bu tarafa gençliğimizi ile yaşamış bir nesil olarak bizim için o duyguları ifade etmek sözlere sığmır. Azərbaycan bugün ilk dəfə demək olar ki, tam mənasıyla müstəqil və tam mənasıyla güclü bir şəkildə öz ərazilərində seçkilər keçirir. Və bu gerçəkdən çox tarixi bir gündür. Tarixi bir qiymət verilməsi gərəkən, tarix boyunca unutulmayacaq bir gündür. Bunun içində o həyəcanla, o sevinçlə gedib o səsimizi verəcəyiz. Yəni gerçəkdən çox qiymətli bir məsələdir, qiymətli bir gündür bizim için. Təşəkkür edirəm. Məlumdur ki, seçkilərdə səs vermə iştirak etmək üçün ölkə hüdudlarının kənarında da vətəndaşlarımız, soydaşlarımız üçün şərait yaradılır qanunvericilə uyğun olaraq. O cümlədən Türkiyədə, məlumdur ki, Türkiyədə də xeyli Azərbaycan vətəndaşı yaşayır müxtəlif səbəblərdən. Ezamiyyətdə, uzun müddətdə ezamiyyətdə olanlar var, ailə quranlar var, vətəndaşlıq üçün müraciət edən müxtəlif statuslarda vətəndaşlarımız, bu ölkədə tələbələrimiz var. Bir hissəsi indi tətildə olsa da, bir hissəsi buradadır. Və onlar üçün həm Ankaradakı səfirliyimizdə, həm İstanbuldakı və Qarsdakı başkonsulluqlarımızda seçki səsvermə məntəqələri yaradılıb, səsvermə üçün bütün hazırlıqlar tamamlanıb, onların iştirakı üçün bütün şərait yaradılıb. Hüquqi baxımdan vətəndaşlarımızın səs vermədə iştirakı ilə bağlı sizin fikirlərinizi, hər ikiniz hüquqşünassınız, hansı məsələlərə diqqəti cəlb etmək istərdiniz? Bəli, vətəndaşlıq hüququnun vətəndaşın ən mühüm, konstitusiyamızda da yazır, ən mühüm hüquqlarından biri də səs vermə hüququdur. Bir vətəndaş
ölçesindeki ses verme hukukunu azat bir şekilde, serbest bir şekilde ve üzerine düşen vazifeyi de yerine getirerek o seçkilere katılması gerekir. Aslında baktığınızda Türkiye'de belə diyebiliriz ki, iki gruba ayırabiliriz belki. Birincisi sadece Azerbaycan vatandaşı olup Türkiye'de her hansı bir sebeple bulunan, dediğiniz gibi ezamiyet sebebiyle, iş sebebiyle, belki hastalığı sebebiyle, eğitim sebebiyle, onlar sefirliğimizin de konsolluğumuzun da büyük seyleri doğrultusunda yakin ki gidip seslerini verecekler ve ses vermeye de katılmalarını hususuyla da xahiş edilir ki katılsınlar. Oradaki belki bir diğer mesele, bir tereddüt, eyni zamanda Türk vatandaşı da olan ve Azerbaycan vatandaşı olan şəxslərin ses vermede necə iştirak etmesi gerektiği veya iştirak edip etmeyeceği. Onu yine tekrarlayıram ki, ses verme hakkı bütün Azerbaycan vatandaşlarının konstitusiyaya göre esas hukuklarından biridir. O sebeple ikili vatandaşlığı olan, yani hem Türk vatandaşı hem Azerbaycan vatandaşı olan şəxslərdən de xahiş eləmək lazımdır. Üzerine düşen vəzifələri yerine getirsinler ve Azerbaycan için, Azerbaycan'ın geleceği için belə bir büyük seçkidə yaxından iştirak eləsinler ve bu barədə her hansı bir tereddüt yaşamasınlar. Belki bir sonraki suallarda Arzuman Bey danışdıqdan sonra ona biraz daha hüquqi cəhətinə də deyinərik ki, burada her hansı bir hüquqi əngəl, hüquqi bir təhdid, hüquqi bir yasaq yoxdur. Türkiyə vətəndaşı olan şəxslər Azerbaycan vatandaşlığını eğer koruyorlarsa mütləq ses vermede iştirak eləsinler. Ne kadar çok ses vermede iştirak olarsa bu beynəlxalq teşkilatlar nezdinde de, beynəlxalq cemiyet nezdinde Azerbaycan'ın legitimliğini, Azerbaycan'da seçkimlerin hüquqiliğini, demokratlığını, azadlığını açıkça göstermiş olur. Onun için mümkün olduğu kadar katılım saklamak lazımdır, mümkün olduğu kadar çok ses vermek lazımdır. Arzuman Bey, sizin alabilirsiniz. Ses vermenin vacip olması, buna özellikle üstünde durulması gereken mesele budur ki, biz dünyadan kopuk yaşamırıq. Azerbaycan dünyanın içinde bir ülkedir ve bütün dünya başka ülkelerde seçimlerin nece yapıldığını, bu seçkilere halkın nece katıldığını, bu seçkilerde iştirakına ne kadar ehemmiyet verdiğini ve halkın bu barədə demokrasiya, seçkilere ne kadar ehemmiyet verdiğinin üstünde dururlar ve temsilciler gönderirler. Bütün dünyada bu mesele beledir ve bazı ülkeler seçkileri farklı şekilde eleyirler. Bazı ülkelerde harici temsilciliklerde ses verebilmezsiniz. Ancak ülke içerisinde ve ülkenin serhedinin giriş noktalarında, giriş kapılarında ses verebilirsiniz. Azerbaycan bu barede daha demokratik bir şekilde davranıp, Azerbaycan'ın hariçteki temsilciliklerinde hatta Türkiye kimi çok Azerbaycanlıların yaşadığı yerlerde bildiğiniz üzere Azerbaycan devleti bazı şehirlerde geçici olarak temsilcilikler açtı ve oralarda da halk rahatlıkla ses verme hukukundan istifade etsin istenir. Bu barede Azerbaycan vatandaşının konstitüsya hakkını kullanmasını, konstitüsya hakkından yararlanmasının üstünde durur ve bu çok vacip bir meseledir. Bunun için mütlak seçkilere katılması gerekir ve kime ses vermeyiniz tamamen öz inisiyatifinizdedir, öz hakkınızdır. Sadece bu anayasa hakkınızdan istifade etmeniz gerekir. Benim bildiğime göre hatta indiye kadar qeydiyyata düşmeyen insanlar her hansı bir sebepten diplomatik nümayəndələrimizdə qeydiyyata düşməyən insanlar belə səs vermə günü gəlib qeydiyyata düşüb öz hüququndan istifadə edə bilərlər. Bu məsələ ilə bağlı sizin də şərhinizi istəyərdik. Bəli, bəli, bunda Azərbaycan qanunlarına zid hər hansı bir düzənləmə də yoxdur. Səs verməyə qeydiyyatına əvvəlcədən düşməmişlərsə o gün gəlib o səs vermək için, yəni o qeydiyyat blankı dediyimiz o blankı dolduracaqlar. Ve bu tamamen yine de bizim de takip ettiğimiz kadar, bizim de gördüğümüz kadar en azından Türkiye'de ve Ankara'da tamamen demokratik usuller içerisinde Ankara'da Azerbaycan sefirliğinde gidilecek, o qeydiyyata düşülecek, o qeydiyyata düşüldükten sonra da azat bir şekilde
hukukundan istifade ediyerek, bakın seçki, seçim hakkı, seçme hakkı bir halkın o self-determinasyon dediğimiz, yani kendi kaderini tayinin de iç boyutu değiliz biz ona. Bir halk özünün nece yönetileceğine özü karar vermelidir. Ve bu seçkiler de aslında Azerbaycan halkının bundan sonra nece yönetilme istendiğini, ne şekilde yönetileceğine karar verme günüdür. O sebeple yaşı haddine çatmış, seçki hakkı olan herkes yönetime katılma hukukundan istifade etsin, kahiş edilir. Azerbaycan Sefirliği Ankara'da çok büyük çalışmalar, yani değişik şehirlerde de, ama biz Ankara'da takip ettiğimize göre önceden kaydiyata düşmek mümkündü. Mesela ben şahsen önceden kaydiyata düştüm ve o gün gidip sesimi vereceğim. Ama önceden kaydiyata düşmemişse, mesela ben unutmuştum, benim kızımı kaydiyata düşürtmemişim. O gün gideceğim, form blankını dolduracağım ve kızım da 18 yaşından büyük olduğuna göre ses vermede iştirak edecek. Esas odur ki herkes devlet yönetimine katılma hukukundan istifade etsin. Bu hukuki prosedürlere sizin alav etmek istediğiniz var mı? Hocam bunu gayet açık bir şekilde anlattı. O gün giden herkes seferlikte kaydiyata düşüp veya geçici olarak açılan temsilciliklerde kaydiyata düşüp ses verebilir. Eğer ses verme hakkınıza engel olabilecek, buna mani olacak herhangi bir şey olursa bunu oradaki görevlilere, yetkililere söyleyip bununla alakadar bir tutanak tutturup şikayetçi olabilirsiniz. Hatta Azerbaycan'da diye ki her hansı bir prosesle bağlı bir hukuki problemleri olan şəxslərin, onların ölkə xaricində ses verməsi zamanı her hansı problem onlar için yaradılabilir mi? Belə bir şey söyleyeyim. Birincisi, Azerbaycan eğer belə bir ihtiyaç hissedilsə, xarici ölkələrdə ses verməyə icazə verməzdi. Gəlib Azerbaycanda ses verən deyərdi və sərhəddən girişdə belə bir məsələnin qabağına keçər, bu insanlarla əlaqədar gərəkli tədbirləri alardı. Xarici ölkədəki seferliklərin o ölkənin vətəndaşı ilə əlaqədar bu vətəndaşın hər hansı bir problemi var mı deyə sorgulama, onu göz altına alma kimi bir haqqı yoxdur. Diplomatik təmsilciliklərdi, elçiliklər. Ondan ötürü Azərbaycanda hər hansı bir sıxıntınız belə olsa, sizin ya gəl sənin Azərbaycanda bir sıxıntın vardı demək kimi bir müamiləyə məruz qalmayacaqsınız. Çünki belə bir sorgulama da olmayacaq. Sizinlə əlaqədar sorgulanacaq tək şey sizin ses verme hakkınız var mı? Siz Azerbaycan'da ses vermişsiniz mi? Burada ses verebilirsiniz mi? Bunun haricinde hiçbir inceleme olmayacak. Aynen. Orada Yalçın Bey, biraz evvel dediğim, belki araya girdim. Buyurun. Bağıştın. O dediğimiz mesele büyük ihtimal Türkiye'de çok geniş bir şekilde Azerbaycan vatandaşı olup aynı zamanda Türk vatandaşı olan şahsler de var. Ve o şahslerde büyük ihtimal bazı tereddütler var ki, biz ikili vətəndaş olduğumuz için gidip ses vermede iştirak elədiyimizde acaba bu bir dikkat çeker mi? Sen xarici ölkə vətəndaşı olmuşsan, bu benim Azerbaycan vətəndaşlığımın itirilmesine veya Azerbaycan vətəndaşlığımla ilgili bazı problemlere sebep olabilir mi? Benim gördüğüm o. Buradan açıkça deyək ki, Arzuman Bey de iki vətəndaşdır. Hem Türk vətəndaşı, hem Azerbaycan 20 yıldır ikili vətəndaşı. Mən 2005'den itibaren hem Azerbaycan vətəndaşıyam, hem Türk vətəndaşıyam ve gideceğim. Sesimi de vereceğim. Azerbaycan vatandaşları elbette ki başka ülke vatandaşı, bunu sadece Türkiye için demedim, başka bir ülke vatandaşı olabilirler. Oldukları ülkede xahiş edirik gitsinler, ses verme hukuklarından istifade etsinler. O ikili vatandaşlık onların nezerinde her hansı bir problem yaratmasın, yayınmasınlar bundan. Çünkü ne kadar çok katılım sağlanırsa bu seçkilere, Büyük Azerbaycan'ın, bütün Azerbaycan'ın ilk defa geçirdiği bu seçkilerde halkın 99%'ının, 100%'ının iştirak edilmesi beynəlxalq cəmiyyətdə Azerbaycan'ın demokratik hüquq devleti olduğunu bir daha təsdiqləyəcək bir xüsusiyyət olacaktır. Oldukça mühüm meselelere aydınlık getirdiğiniz için çok teşekkür ederim her ikinize. Ben size hatırlatmak istedim ki, bir daha Ankara'da 46-47 sayılı, İstanbul'da 53-54, Qars'da isə 55 sayılı seçki, səs vermə məntəqələri fəaliyyət göstərir. Əlavə məlumatlar, qaynar xətlər, telefon nömrələri mətbuatda var. Sualı olan vətəndaşlarımız əlaqə saxlayıb suallarına cavab tapa bilərlər. Hələlik növbəti görüşlərə qədər sizinlə vidalaşıram və diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, salamat qalın.